özümüzü və insanları daha yaxşı başa düşməyə psixoloq kömək olur. Psixoloq Şahin Əliyev növbəti sualı cavablandırır. İşdə tükənməyin səbəbi nədir? İşdə tükənməyin səbəblərindən biri insanların həddindən artıq daha çox işə fokuslanması və gələcəklə bağlı daha çox özündə qayğılar yaratması və bunun fonda daha çox işləməsidir və özünü ertələməsidir. Təbii ki, biz özümüzü ertələdiyimiz təqdirdə, öz rahatlığımızı ertələdiyimiz təqdirdə artıq gördüyümüz iş də bizə maraqsız gəlməyə başlayır və biz oradan qaçmağa başlayırıq. İnsanların bir çoxları ilk başda işə başlayarkən daha çox gələcəklə bağlı müəyyən bir məqsədlər və hədəflər qoymağa başlayırlar, amma əslində insanlar daha çox bu iş karyerasında daha tez irəliləmək istəyirlər və nəticədə işlərin daha çox fokuslanmağa başladılar. Daha çox fokuslandıqda daha çox işləyirlər, amma bu zamanda unutduqları bir şey var, onların özlərinə bağlı olan rahatlıqları, yəni şəxsi olaraq özləri və bunu ertələməyə başladılar. Və insanların həyatında yalnız bir dənə əsas faktor önəmli olur, o da onların işləri. Və daha çox həmin işlə məşğul olduqca artıq oradan bezməyə başladılar. Bunun bariz bir nümunəsi bunu deyə bilərəm. Hər gün məsələn siz səhər yuxudan durub bayaqdakı gün orta axşam günün bütün saatlarında siz çay içməyə başlasanız, artıq çaydan bezməyə başlayacaqsınız. Çünki çay sizə maraqsız gəlməyə başladı. Yəni biz bir şey çox etdikcə artıq oradan bezməyə başlayırıq və uzaqlaşmağa başlayırıq. Və bu da nəticədə bizdə işə bunu dönüşdürsək, işlə bağlı bizdə yanma sindromu, yəni burnout dediyimiz sindroma səbəb olur ki, artıq şəxsdə həvəssizlik, istəksizlik, ümumiyyətlə işinlə bağlı olan çətinliklər, problemi həll edə bilməmə, işə maraqsızlıq, işə getmək istəməmə və s. kimi hallar yaranır.